Məhkəmə sustu, sən susma. Məhkəmə sustu, sən susma. Məhkəmə sustu, sən susma. Bugün Bakı Apellyasiya Məhkəməsində Elina Hacıyevanın işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Məhkəmə Səbail rayon məhkəməsinin hökmünü qüvvədə saxlayıb. Buna etiraz edən ictimai-siyasi fəallar məhkəmə sisteminə etiraz olaraq Bakı Apellyasiya Məhkəməsinin qarşısında etiraz aksiyası keçiriblər. Aksiya iştirakçıları məhkəmə sisteminin daim ədalətsiz qərarlar çıxardığını bildiriblər. Biz hamımız çalışırıq ki, Azərbaycanda baş verən bütün qadın cinayətləri, Elina cinayəti ilə bərabər bütün qadın cinayətləri son çatsın, qadınların özünü müdafiə təşkilatları yaradılsın və qadınların başına gələn hadisələr, qadınlara qarşı cinayətlər xüsusi hal olaraq dəyərləndirilsin. Qatil sistem, qatilə qoyulur, qatil sistem, qatilə qoyulur, qatil sistem, qatilə qoyulur. Bizim əsas məqsədimiz məhkəmədə bugün ədalətli qərarı çıxarılması idi. Amma əlbəttə ki, çıxarılmadı. Çünki məhkəmələr heç bir şəkildə Azərbaycanda heç bir situasiya ilə bağlı ədalətli qərar çıxarmır. Nəinki siyasi işdə, hətta 14 yaşındakı bir qızın cinayətində belə ədalətli qərar çıxarmır. Biz hamımız çox yaxşı bilirik ki, burada situasiyada təkcə günahkar nə Sevinc Abbasova idi, nə də Halidə Baramova idi. Hamımız bilirik ki, onlar da birbaşa qatillər idi. Amma burada başqa qatillər var. Yəni bu işdə əli olan başqa insanlar da var. Səhiyyə sistemi, təhsil naziri. Bunlar da eyni zamanda o siyahiyə daxildir. Qatil sistem qatili qoruyur, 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 qatil sistem qatili qoruyur. Xatırladaq ki, Səbail rayon məhkəməsinin hökmü ilə Sevinc Abbasova ev dustaqlığında olduğu müddət nəzərə alınmaqla 2 il 2 ay 14 gün azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilib. Sevinc Abbasovaya saat gecə 23:00-dan səhər 7:00-a qədər yaşadığı evdən çıxmaq qadağan olunub. O elektron qol bağ taxacaq.